Mən cənab prezidentə müraciət etmək istəyirəm. Bizim Vitter Fitness idman klubunda yaranmış problemlə bağlı müraciət etmək istəyirdim. Çünki bizim bu fəaliyyətimizin dayandırılmağı birbaşa cənab prezidentin sizin göstərişinizə zidd gedən bir addımdır. Çünki sahibkarlığın inkişafına birbaşa əngəl yaradılır bu Nur İnşaat şirkəti tərəfindən. Bu Nur İnşaatın şirkətinin əngəllərinə də müəyyən bir dövlət qurumları da var, onlara dəstək olurlar. Ki bu bizim fəaliyyətimizin dayandırılmasında. Bununla da bağlı biz hansı dövlət qurumlarına müraciət edirik? Burada Nur İnşaatda elə bir şəxslərin adları hallanır ki, onların məsələn rəhbər orqanları, məsələn ona görə heç bir dövlət qurumları o şəxslərin adından ehtiyat eləyərək baxmayaraq siz öz çıxışlarınızda dəfələrlə müraciət etmişsiniz ki, heç bir məmur, heç bir qohum müəyyən bir imtiyazlardan istifadə etməməlidir. Ancaq bunlar o əməllərə demək olar ki, istifadə əməllərdən demək çəkinmirlər, öz bildikləri əməlləri yenə edib sahibkarlığı demək olar ki, boğurlar. Bu tək mənə qarşı yox, başqa bir sahibkarlara qarşı göstərilən bir təzyiq formalarıdır.